Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. 7 daş kürsüdür və cüt daşdır. Ətraf tam yaşayışdır, yolu asfaltdır. Həyətə 2 maşın rahatlıqla daxil olur. Girişdə sağ tərəfdə ağac və güləşmək üçün yerdə saxlanılıb. Evin sağ tərəfindən arxasına keçid mümkündür. Kommunal və kombi xətləri çəkilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Solda mətbəx. Sağda qonaq otağı. Dəhlizdən sağda bir otaq. Solda ikinci yataq otağı. Və dəhlizin sonunda solda hamam və sanitar qovşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. 7 daş kürsüdür və cüt daşdır. Ətraf tam yaşayışdır. Kommunal və kombi xətləri çəkilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.